İyulun 24-də plana uyğun olaraq gecə vaxtı təlim məşq uçuşları keçirən zaman qəzaya uğrayan Hərbi Hava Qüvvələrinin MiG-29 təyyarəsinin pilotu polkovnik leytenant Atakişiyev Rəşad Salətdin oğlunun nəşi və təyyarənin qalıqları tapılaraq dənizdən çıxarılıb. Bununla bağlı Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Avqustun 21-də saat 10:00-da Silahlı Qüvvələrin təlim tədris mərkəzində hərbi pilotla vida mərasimi keçiriləcək. Hazırda hərbi pilotun dəfninin təşkili ilə bağlı müvafiq tədbirlər həyata keçirilir.